İlk olaraq birinci yanlış nədir ailədə? Birinci budur ki, biz bilirik, amma əməl eləmirik. Bilirik ki, bu iş hərəkəti eləsə yanlışdır və yaxud da qadın bilir ki, kişi bu xüsusiyyətlərə sahibdir. Bildiyi halda onun əksinə əməl edir. İkinci, bilmirik. Mən bilmirəm öz xanımımla necə rəftar eləyim, mən bilmirəm öz həyat yoldaşımla necə rəftar eləyim. Bu zaman təbiidir ki, problem yaranacaq. Üçüncü məsələ isə məsələlərə öz tərəfimizdən baxmaqdır. Kişi möhkəm bir varlıq yaradılıb. Qadın isə incə bir varlıq yaradılıb. Bunlar öz vəzifələrini icra etməkdən ötürü belə yaradılıblar. Sən problemlərini tapmaq istəyirsənsə, araşdırmalısan ki, mənim ailəmdə hansı problem var. Sən xoşbəxt olmaq istəyirsən doğrudan, ay xanım, ay kişi. Hər birinizə sual verirəm. Ay xanımlar, şəxsiyyətlərini alçatdığınız kişilər sizin deyil, başqasının deyil ki. Bəzəksən qadınlar var. Kişilərə inanmıram. Bunu olmaz öz həyat yoldaşının yanında demək. Kişi deyər ki, mənim xanımım mənə inanmırsa, lazım deyil onun inamını qoruyum. Bismillahirrahmanirrahim. Salam əziz dostlar, mən Siruz Pirrəfti. Səmimi söhbət rubrikasının ikinci buraxılışında xoş gördük sizləri. Deməli, belə əziz dostlar, demişdik ki, sizinlə bacardığımız qədər səmimi söhbət rubrikasında çəkilişlər eləyəcəyik və bunu da təkidlə qeyd etmişdik ki, hər kəs əgər bu söhbətlərin kommentariya bölümündə hər hansı bir təklifi olsa bizə, biz o təklifi dəyərləndirəcəyik və əgər bizə aid mövzu olsa və bacardığımız bir mövzu olsa, bu haqda sizinlə səmimi söhbət aparacağıq. O cümlədən bizim söhbətimizin, birinci söhbətin kommentariya bölümündə bir əzizimiz bir mövzu haqqında söhbət eləməyimizi bizdən istəyib. Deməli, naməlum 313 adlı bir izləyici bizdən istəyib ki, ailə münasibətlərində ən çox yol verdiyimiz yanlışlar nədir? Bunlar haqqında söhbət edək. Təşəkkür edirik ilk növbədə bu diqqətinə görə və bu gözəl belə bir mövzunu bizdən istədiyinə görə. İkincə bunu deyim ki, əlbəttə ailə mövzusu çox geniş mövzudur. Bunun haqqında nəinki bir çəkiliş, yüzlərcə çəkiliş etmək olar, günlər və aylarca söhbət etmək olar. Amma biz də öz əlimizdən gələn qədər bu gün çalışacağıq ki, siz əzizlərlə səmimi söhbət aparaq. Deməli, başlayaq. Bismillah. İlk olaraq, birinci yanlış nədir ailədə, ailə münasibətlərində? Əlbəttə, birinci yanlış nəinki hətta ailə, bütün hər yerdə belə deyək, adiyyət ola bilər bu mövzun. Nədir yanlış? Yəni, bu yanlışın çox yerdə adiyyət ola bilər. Birinci budur ki, biz bilirik, amma əməl eləmirik. Bu, ailədə də belədir. Ailədə biz bilirik ki, bu iş hərəkəti eləsə yanlışdır və yaxud da qadın bilir ki, kişi bu xüsusiyyətlərə sahibdir. Bildiyi halda onun əksinə əməl edir. Və yaxud da kişi bilir, qadın bu xüsusiyyətlərə sahibdir. Bildiyi halda yanlış hərəkətlər edir. Bilir, yanlış edir. Bax, hamı bilir ki, çalışsa, uğur sahibi olacaq. Doğru çalışsa, bilir ki, iradəsi olsa. Bunları bilir. Hamı bilir ki, səhər dursa, bərəkət səhərdədir. Bunu bilir. Amma gecə saat 2-də yatır, 3-də yatır. Səhərdə tezdən dura bilmir. Günorta durur. Bərəkət çəkilir həyatdan. Bunları bilir, bildiyi halda nə edir? Əməl eləmir. Görürsən ki, insanlar öz mənəviyyətini inkişaf etdirməkdən ötürü gedirlər böyük şəxsiyyətlərin, böyük alimlərin, böyük mənəvi şəxsiyyətlərin yanına deyirlər ki, ey əziz insan, mənə bir zikir, bir dua, bir iş tapşırır ki, öz mənəviyyətimi inkişaf elətdirim. Çox hallarda həmin o böyük şəxsiyyətlər deyir ki, ged elə bildikləri və əməl elə. Yəni, sən o qədər şey bilirsən, əməl eləmirsən, əməl eləsəydin, elə sən çatardın. Çox alimlərdən də mən bu dəfələrcə eşitmişəm, bildiklərimizə əməl etsək, biz çox böyük yerlərə çatarıq. Ailədə də belədir ki, ailələrdə fərdə, yəni ya qadın ya da kişi bilir ki, belə rəftar olmaz. Amma rəftarı sərgilir. Bunun uzbatından da davalar, söz-söhbətlər və ya problemlər yaranır. Deməli, birinci yanlış bildiklərimizə əməl etməməyimizdir. İnsan dursun, düşünsün ki, bu doğru deyil. Bu söz, bu rəftar. Və mən bilirəm, gərək bu addımı da atmayam. İkinci, bilmirik. Ailədə qadın və kişi bir-birlərinə münasibətlərini bilmirlər. Necə münasibət qurmalı olduqlarının xəbərləri yoxdur. Bu yüzdən də, buna görə də problemlərlə qarşılaşırlar. Mən bilmirəm öz xanımımla necə rəftar eləyim. Mən bilmirəm öz həyat yoldaşımla necə rəftar eləyim. Bu zaman təbii ki, problem yaranacaq. Yaşayış məharətləri deyilən dərslər var. Və bunları tapmaq, bunları izləmək lazımdır, kitabları oxumaq lazımdır ki, mən öyrənim, bilim necə rəftar etməliyəm, özümü necə aparmalıyam, hansı işi necə görməliyəm. Əgər bunu bilsəm, mənim o ailədə olan problemlərim çox aşağı bir faizə düşəcək.
Bir var sənin də gündə problemdir, hər gün problemdir, amma görəcəksən ki, ya, məsələn, mənim bir pasiyentim vardı, mənə bir dəfə müraciət etdi, xanım hey yazırdı mənə, mənim xanım, mənim həyat yoldaşım, ərim məni eşitmir, oğlanlarım məni eşitmirlər. Mən hey buna deyirdim ki, sizin demə qabiliyyətiniz, yəni o doğru deyil. O söz ki deyirsə, onun forması doğru deyil. Ona görə o deyir, nə danışırsınız, mən nə cür deyim, ayrı dildə nə cür deyim, deyirəm də, mənə pul vermir, oğlum mənim sözümü eşitmir. Bir müddətdə sonra bu xanım yoxa çıxdı. Sonra neçə müddət sonra yenidən mənə yazdı, təşəkkür edirəm, mənə nə qədər dua edib, sizə dua edirəm, hər zaman dua eləyəcəm, bəs nə oldu, ay anam, nə baş verdi? Deyir ki, siz çox doğru deyirdiniz, mən yaşayış məharətlərini bilmirdim necə yaşamaq, necə ailə ilə rəftarımı bilmirdim, elə deyirdim, amma yanlış deyirmişəm. Mən getdim, dərslərdə iştirak etdim, neçə ay dərslərdə iştirak etdim, indi həyat yoldaşım da mənə eşidir, övladlarım da. Bilirəm hansı tərzdə bu söz deməliyəm. Deməli, ikinci problem ailədə bilməməkdir. Bilmədiyimiz üçün problemlər baş qaldırır. Üçüncü məsələ isə məsələlərə öz tərəfimizdən baxmaqdır. Necə yəni? Yaradılış olaraq kişi ayrı cür yaradılıb, qadın ayrı cür yaradılıb. Yəni bunların xüsusiyyətləri fərqlidir. Bəli, təbii ki, bunlar insaniyyət baxımından eynidirlər, birdirlər. İnsan olaraq sən deyəndə insan, zeynə, nə kişi, nə qadın, ikisi də birlikdə gəlir. Deyirsən insanlar, insanlıq. Burada fərq yoxdur. Bunlar ikisi də eynidirlər. Amma bir sıra xüsusiyyətləri var ki, kişi də özünə xasdır, qadın da özünə xasdır. Ona görə biz bunu bilmədiyimiz üçün özümüz necə kişi öz xüsusiyyətlərinə baxır, o baxımından müraciət edir qarşı tərəfə. Halbuki bu yanlışdır. Və yaxud da qadın baxır, öz xüsusiyyətlə bu baxım, niyə bu kişi bunu eləmir? Kişi bu eləyə bilməz və yaxud da eləməli deyil, istəmir. Və yaxud da ki, məsələn, belə deyək. Deyir ki, bunu da qeyd edeyim əlbəttə. Bir kitab var, burada da qeyd etmişəm. Kişilər Marsdan, qadınlar Veneradan. Elə gecədə dedim, bəzən kitabın adı kifayət edir ki, bir çox şey dərk eləsin insan. Yəni bunlar ayrı-ayrı planetlərin adamlarıdırlar, amma insaniyyət baxımından eynidirlər. Əlbəttə, biri də deyə bilər ki, ayrı-ayrı planetlərin adamlarıdır və bunlar bir yerə niyə gəlib, yerdə niyə yaşayır? Çünki bunları birləşdirən bir sıra xüsusiyyətlər var. Birinci, insanın xüsusiyyəti buna ibarətdir. İnsan ictimai bir varlıqdır. Bu iki planeti, yəni Veneradan olan, nə bilim, Marsdan olan, bu ayrı planetlərdə olan insanlar, şəxsiyyətlər bir-birinə yanaşdıran, bir-birinə bağlayan bu xüsusiyyətlər. Birinci, insan ictimai bir varlıqdır. İstəyir kimləsə yaşasın, kimləsə söhbət etsin, kimləsə bir yerdə olsun, kimsə onun yanında olsun. Bax, bu xüsusiyyət. İkinci, cinsi baxımından, cinsi istəklər baxımından. Üçüncü, ailə və s. Bir çox xüsusiyyətlər sahiblər ki, onlar qadın və kişini birləşdirir. Ayrı-ayrı xüsusiyyətlərə sahib olsalar da bir sıra istəklər və bir sıra bir-birini tamamlayacaq bir şeylər var ki, bunları bir yerə cəm edir. Və yaxşı, bunlar cəm olursa deməli, bir yerdə yaşamaq öyrənməli. Və yaxşı, buna diqqət edin. Ayrı-ayrı xüsusiyyətlərə sahib olan insanlar necə yaşaya bilər? Bunu bilmək üçün gərək bunları öyrənək biz. Onun xüsusiyyətlərini tanıyaq. Kişi qadının kişinin xüsusiyyətlərini tanısın və bu baxımından yanaşsın. Aydındır. Əgər bilməsə, tanımasa, onlar bir yerdə yaşaya bilməzlər. Hər kəsən öz baxışı ilə mövzuya yanaşar. Baxın, bunu gəlin, indi kişilərin və qadınların necə bir varlıq olduğuna bir balaca baxış keçirək. Bəlkə də çoxlarınız bilirsiniz, çoxları da bilmir. İndi yenidən bir daha təkrar da olsa bir baxış keçirək. Qadın necə bir varlıqdır, kişi necə bir varlıqdır? Quran-ı Kərimdə baxırıq ki, Allah Taala buyurur ki, qadınlara tapşırır ki, sanki kişilərə söykənin. Və kişilərə tapşırır ki, onları hifz edin, qoruyun. Buradan da anlaşılır ki, kişi möhkəm bir varlıq yaradılıb, qadın isə incə bir varlıq yaradılıb. Bəs yaxşı, sual oluna bilər, niyə qadın incə bir varlıq yaradılıb? Kişi bəs bu cür biraz qürurlu, biraz möhkəm, niyə belə yaradılıb? Çünki hər birinin bu həyatda bir vəzifəsi var və hər biri o vəzifəsini, öz vəzifəsini doğru düzgün icra etməsi üçün o xüsusiyyətlərə ehtiyaclıdır. Əgər o xüsusiyyətlərə sahib olmasa, axı bunlar bir yerə gələ bilməzlər, bir arada ola bilməzlər, yaşaya bilməzlər, bir-birini qəbul edə bilməzlər. Ümumiyyətlə, dünya dağlar, nə ailə, nə heç nə ola bilməz. Bir ana öz bətnində 9 ay övladını daşıma qabiliyyətinə malik olmaq üçün bir xüsusiyyətlərə sahib olmalıdır. Ona dözmək, səbr etmək.
ona verilibdir. Kişi isə çöldə gedir, işləyir, soyuğa, qara qışa, nə bilim, istiyə dözür, bütün çətinliklərə, bütün sözlərə, bütün yüklərə dözür. Bunun üçün möhkəm olmalıdır. Əgər zərif olsa, bir zərifin məxluq olsa, məhv olar, gedər o. Və yaxud da qaçıb gələr, evə girər. Və yaxud da kim bu evin ruzisini qazanacaq, çörəyini qazanacaq? Deməli, bu həyatı yaşamaları üçün hər birinin özünə xas xüsusiyyətləri var. Məsələn, qadın hamı bilir də, çox danışan bir varlıqdır. Aydındır. Niyə? Niyə qadın çox danışır? Çünki onun bir vəzifəsi var, o anadır. Əgər ana çox danışmasa, o övlad ki böyüdür, o uşaq lal olacaq sanki, danışmayacaq və yaxud ictimai bir varlıq ola bilməyəcək, ictimai münasibətlər yarada bilməyəcək, aralarına bilməyəcək necə danışsın, necə ünsiyyət yaratsın, bunu bacarmayacaq. Anadır ki, buna öyrədir. Uşaq hələ ana bətninə ana başlayır öz övladı ilə danışmağa. Gözəl balam filan, dünyaya gəlir, ay gözəl, ay qaşı belə, ay dodağı belə, ay qulağı belə, ay saçları belə. Hey balası ilə danışır. Hələ bala dil açır. Biz görürük yavaş-yavaş artıq bala da anasına qoşulur, dil açır. Ana danışa bilməsə, o uşaq da danışmaz. Ana ona görə çox danışır. İkinci, özünü təxliyə etmək üçün, aramlıq tapmaq üçün. Əgər qadın danışmasa, aram ola bilməz. Kişi gedir çölə, ondan bundan çöldə məsəl üçün görür, gəzir, söhbət eləyir filan, bəhməkən və yaxud da o işləməklə təxliyə olur, yorulur, işləyir, yorulur, aramlıq gəlir, istirahətlə aramlıq tap qadın. Məsələn, evdə o da işləyir, təbii qadın da işləməyini yorulur, amma o uşağın ağlamağına mı, onun hər hansı bir problemlə dözmək, evin problemlə dözmək, bu stres yaradır da. Partlayış baş verə bilər qadında. Bu danışmaqla özünü təxliyə edir. Övladı ilə danışır, qonşusu ilə danışır. Ay, bu pərdəni belə tikdim. Orasında hər bir cüzi bir şeyin üzərində böyük bir söhbət apara bilir xanımlar. Məsələn, bir nöqtə tapsınlar, o nöqtənin üstündə saatlarla söhbət etsinlər. Bu belə idi, belə oldu, belə. Əlbəttə, bir yerdə var ki, kişilər də orada qadınlardan çox danışırlar. Qadınlar əksinə burada çox danışa bilmirlər ki, o da təhlili mövzularda. Bir şey təhlil etmədə kişilər qadınlardan çox danışırlar. Qadınlar burada çox danışa bilmirlər. Əslində, xoşları gəlmir. Hansısa bir tək-tük qadınlar çıxır. Görürsünüz, dünyada siyasətçi qadınlar çox azdır. Bəziləri də heç o qədər müvəffəq də deyirlər. Çünki işi o dövrdə təhlil etməklə işləri Allah da ona bir ayrı bir vəzifə verir. Demirəm, heç bacarmırlar. Amma xoşları gəlmir. Kişilər burada qadınları üstəlirlər. Kişilər burada xoşlayırlar ki, çox danışsın, hər hansı bir şeyi təhlil eləsin. Yəni, saatdan oturub söhbət edib nəyisə təhlil etməyə çalışırlar. Burada kişilər qadınları üstəlirlər. Deməli, biz baxırıq ki, əgər sual yaransa ki, niyə qadın belə yaradılıb, kişi belə yaradılıb, bunlar öz vəzifələrini icra etməkdən ötürü belə yaradılıblar. Kişiyə tapışıb ki, Allah da qadını zərif yaradılıb ki, zərif bir məxluq yaradılıb ki, o zərifliyi ilə necə zərgər incə işlər işləyir, düzü, bir xırda qaşı ora qoymaqdan ötürü yavaş-yavaş və axırda bir brilyant qaşlı üzük yaradır ki, milyonlar qiyməti var. Eyni anadır. Ananı qəhrəman etməyə çalışır. Analar qəhrəman deyil. Analar qəhrəman doğur, qəhrəman tərbiyə edir, qəhrəmanlar böyüdür. Ananı döyüşçü, nə bilim belə bir gücə sahib bir varlıq kimi göstərir, onları məhv etmək lazım deyil. Görürsən, gender bərabərliyi çıxardıblar, dünyada bunu yayırlar, kitablar, mövzular, dərslər. Hamısı qadınları bədbaxt etməkdən ötürü, cəmiyyəti məhv etməkdən ötürü yaradılmış bir mövzulardır. Özüm o dərsdə iştirak etmişəm, evimdə sertifikatım var. Yəni, gender bərabərliyi dərsində iştirak etmişəm. Baxmışam ki, faciədən başqa bir şey deyil, bədbaxtlıqdan başqa bir şey deyil. Dərslərin birində o dərsi yaradan o Azərbaycanda həmin o demirəm, nədir, oran müdürü, adda çəkmək istəmirəm, deyir ki, gender bərabərlik qadın xoşbəxtçiliyinin dalıcadır. Biz sual verdik, necə? Deyir, məsələn, İndoneziyada ailələrin uşaqları çox olurdu, 5 dənə, 6 dənə, 8 dənə gender bərabərlik müvəffəq olur ki, orada uşaqların sayı 1-ə 2-yə düşür. Bu xoşbəxtlikdirmi? Deyir ki, uşaq dünyaya gətirmək qadın üçün məsələn, əziyyətdir, bədbaxtlıqdır, qadınlara zülm olunur. Ay belə, Allah buna belə bir qabiliyyət verib uşaq dünyaya gətirir. Əlbəttə, istisnai hallarda təbii ki, bu anlaşılan olmalıdır. Qadın, əgər uşaq bir dənədən, 2 dənədən artıq dünyaya gətirə bilmirsə, onu başa düşülməlidir və təbiidir. Hər bir ağıllı, aqil insan bunu başa düşür. Bunu aşılamaq lazımdır cəmiyyətə. Baxın, gender bərabərliyinin yerinə təqvanı aşılamaq insanı, ilahi təqva nədir? Bu zaman insanoğlu hər bir şəxsin, hər bir fərdin hüquqlarını qorumağa çalışacaq. Yoxsa ilahi təqva ilə hüquqları qorumayan bir varlıq necə gender bərabərliyinin ayrılan hüquqlarını qoruyacaq? Yalnız necə? Hansısa bir tərəfi, belə deyərlər, üzr istəyirəm, belə qızışdırmaqla da, qadınları gətirmirəm dünyaya, nə istəyirsən belə bir vəhşiliklə sanki, ailə sistemi dağıtmaqla.
istəyirlər məsələn həll eləsinlər. Necə ki, biz çox yerlərdə bu mövzu belədir. Ailələri dağıdıblar, gender bərabər. Hüquq sən istəyirsən qadın hüquqlarını, kişi hüquqlarını başa salsan, bunları başa salmaq lazımdır ki, xanımlar sizin belə bir yaradılışınız bundan ötürü vallah əgər mənə icazə versələr, bir seminar versələr, mən günlərlə qadınların yaradılışı baxımından və yaxud da kişilərin yaradılışı baxımından niyə bu cür yaradılır, xüsusiyyətlər niyə belədir və onların hansı vəzifələri var, günlərlə, saatlarla mən söhbət edirəm. Adam heyrət içində. Çünki mən özüm oxuduqca, araşdırdıqca adam heyrət içində qalır. Deməli, qadın buna görə belə yaradılıb, kişi buna görə belə yaradılıb. Həzrət Əli əleyhissalam buyurur, qadından qəhrəman düzəltməyin. Deyil mi? Qəhrəmandır. O bir reyhanədir, incə varlıqdır. Allah da qoru. Niyə görə bir dəyərli bir mağazadır, qızıl mağazası filan, bankdır filan. Onun qarşısında güclü və üzərində silahı olan bir şəxslər mühafizə olaraq qoyulur. Niyə? Orada dəyərli bir şey var onu qorumaqdan ötürü. Allah da Quranda deyir ki, bu qadın dəyərlidir, bunu qoru, ailə dəyərlidir, onu hifz elə, kişiyə tapşırır. Amma gəlir dünyada ki, eynidirlər. Axı eyni deyirlər, bu zərifdir. Niyə görə? Görürsünüz, bəzi dəyərli olmayan yerlərdə bir o qədər də dəyərlidir. Sadəcə bir nəfər sadəcə nəzarət etmək, orada qoca mühafizəçi də qoyulur. Amma daha dəyərli bank, nə bilim, qızıl, budur olan yerlərdə güclü, qüdrətli, idmançı və yanında silahlı olan şəxslər qoyurlar. Məxsusən də indi bu cür şirkətlər yaradıblar ki, orada daim gənc, idmançı, yanında silahlı olan şəxslər yetişdirirlər, silahdan başı çıxsın. Onlar göndərirlər, məxsus yerləri qoruyurlar və onlara pul ödənilir. Deməli, kişinin də vəzifəsi budur. Buna görə yaradılıb dəyərli bir varlığı qorusun. Buna bu xüsusiyyətlər verib, bu övladını yetişdirsin, ataya da tapşırıb bunu qorur. Bunu aşılamaq lazım cəmiyyətə. Ona görə bizim bilmədiyimiz üçün, qadınlar, kişilər tanımadığı üçün və olan xüsusiyyətlərini bilmədikləri üçün yanlışlıqlara düçar olurlar. Qadınları işlətsinlər deyən. Baxın, kişi ailəsini dolandırmaqdan ötürü $1000 tutaq ki, ehtiyacı var. Hər hansı bir ölkədə. Bu gedir şirkətə deyir ki, mən $1000 ayda pula ehtiyacım var. Düzdür? Şirkət də deyir, ayda mən 1000 dənə işçi götürsəm, bu nə qədər pul eləyir? Başlayırlar bir təbliğ düzəldirlər. Qadın hüquqlar filan, sən də işlə, sən də azad ol. Öz kartın, öz bankın, öz pulun olsun. Qadınları çəkib evlərindən, balalarından ayrılırlar. Balalarını atırlar bağçalara, uşaq evlərinə. Orada bağçalarda orada bir qrup insanlar sonra pul yeri yaransın. Ananı baladan ayrılırlar. Halbuki o balanın ehtiyacı olduğu, anaya ehtiyacı olduğu anda aparırlar orada $200-300 neyinirlər, ucuz işçi olaraq işlədirlər. Görürsən, qadınlar ucuzma. Əlbəttə bir sıra həkimlər falan sıra bu işlərdə xeyr. Bunlar da ehtiyaclıdır, qadınlar gərək işləsinlər. Mən demirəm işləməsinlər. Qadın həkimlərə, qadın müəllimələrə ehtiyacımız var. Gərək orada işləsinlər. Amma nəinki ucuz işçi işləsinlər fabriklərdə, dükanlarda, şirkətlərdə. Görürsən, nə qədər qadınlar dükanlarda $200-300 manata işləyirlər, $200-300 işləyirlər. Yalancı bonuslar çıxardıblar. Bu dəqiqə qadınlar nəyə sevinir? Mənim kartımda o 50% bonusum var. 10 dəfə adam baxır ki, aldadıb da qadın. O da qadını sevinir. Mənim bonusum var. Səndən aldığı pulla sənə bonus verib də. Sən nəyə sevinirsən? Hamı bütün qadın, bütün baxın dükanlarda kimlər gedir qadınlar o bonuslarla. Aldadırlar onları. Onlar da inanırlar bunlara. Bunu təbliğ edirlər. Sonradakı kişi də gəlir evinə, qədər işləyib, qadın evdə yox, ev nəzimsiz. Bunda baxın əziz analar, uşaqlar, Allah sənə böyük bir vəzifə tapşırıb. Qəhrəman böyüt, müəllim böyüt, prezident böyüt evində. O uşaq gələcək prezidenti, qəhrəmanı, nə bilim, alimi, böyük bir şəxsiyyətidir. Allah o vəzifəni sənə, belə bir şərəfi sənə verib ki, onu böyütmək, onu yetişdirmək və uşaqların, bütün mütəxəssislər demiyorlar ki, artıq bu qənaətə gələ bilər. Uşaqların şəxsiyyəti, 70% şəxsiyyəti 7 yaşına qədər formalaşır. İndi sən uşağın o əsas şəxsiyyətinin formalaşdığı bir anda götürsən, atırsan bağçaya. Ayrı bir adamların əlinin altına, ayrı şəxsiyyətlərin əlinin altına atırsan. Ehtiyacı var bir anaya, ehtiyacı var ana duyğusuna, ana hisslərinə, ailə ortamına. Sən bu zaman atırsan, uşaq da böyür, artıq ailə sevmir. Görürsən 30 yaş var, evlən, 40 yaş var, evlən, istəmir ailə. Uşaq istəmir, nə bilim, ata-ananı görmək istəmir. Ayətullah Cavad Amili deyir, o zaman ki uşaq evləri yaradıldı, ondan sonra qocalar evləri yarandı. Uşaqlar başa düşdü, deməli bir müddət ki bizi özlərindən ayrılıq işlərlə məşğuldur ki, mane olmayaq bunlara. İndi bu da qocalıb, eyni uşaq kimi mənə mane olur, aparım qocalar evinə, orada gəlib ziyarət eləyərəm də. Bax, görün, necə bir fəsad yaranır. Böyük alimlərdən biri deyir ki, uşaq evlərini yaratdılar, insanlığı məhv eləsinlər deyə. Hər halda bu mövzuda sonra danışarıq. Əsas mövzu budur ki, yəni qadının, ananın böyük bir vəzifəsi var. Hə, indi qadın istirahət etməməlidirmi? Gəzməyə çıxmamaq. Bunlar artıq ayrı bir mövzudur. Bunu gəlin onda biz kişilərə bunu aşılamalıyıq ki, bunu eləyin. Nəinki, məsələn, hədis var Peyğəmbər sallavatullahdan ki, əgər bir kişi öz qadını ilə otursa, gün ərzində müəyyən miqdar məsələsini tanır, hədisdə saat deyirlər, indi məsələn 1 saat, hətta bir 15-20 dəqiqə də olsa, mən düşünürüm kifayət edir. Qadını eşitsə, qulaq atsa qadınına,
Qadın aramlıq tapar və xoşbəxt olar. Və bunun müqabilində kişi üçün çətindir də, otursun qadına qulaq assın falan. Allah Taala bunun qarşılığında böyük bir mükafat verir ona. Deyir ki, sən əgər xanımını eşitsən, oturub onu dinləsən gün ərzində, sən sanki Məscid-ün Nəbidə əyləşmisən, orada etikaf halındasan, oruç tutmusan və namaz qılırsan. Və rivayətlərdə də var, Məscid-ün Nəbidə 2 rükət namaz qılmaq, nə bilim, neçə rükət namaza bərabərdir. Və oranın ümumiyyətlə fəziləti çox. O boyda fəzilətə mən xanımla oturub 15 dəqiqə söhbət edəcəm, çatacamsa qoy çatım da. Çünki insanın elə yaradışı budur ki, bəndəlik eləsin, savaba çatsın. Allah da deyir ki, mən görə xanımlarla oturub söhbət etmək nə qədər dəyərlidir. İndi kişi bunu riayət etmirsə, bu deməkdir ki, qadın başqa bir yollara, yersiz, öz həyat proqramını pozacaq bir yollara əl atsın. Bu doğru deyil. Xanım məhv olacaq. Xanım məhv olacaq. Və qadınlar gərək buna diqqət eləsin və dediyim kimi cəmiyyətdə də gərək bunlar aşılansın. Nəinki ayrı, yersiz, lazımsız, alternativ, gender bərabərlik falan, sonra da desinlər, həvz, getdik falan. Qadın övlad dünyaya gətirəndə rəvayətlərdə buyurur ki, ana övlad dünyaya gətirəndə gör necədir. Bütün günahlarını Allah Taala bağışlayır. Bundan gözəl nə ola bilər? Sən hər dəfə övladına süd verəndə elə bil ki, Allah Taala o İbrahim qullarından azad etmiş sayılır. Yəni nə qədər bir qul azad etməyə rəvayətdə savabı nə qədər? Rəvayətdə boş-boş sözlər yox, Allahın sözü, peyğəmbərin sözlərindən biz danışırıq. Xoşbəxt olmaqdan danışırıq əzizlər. Xoşbəxtlik siz nəyə deyirsiniz? Əgər bir xoşbəxtlik yalnız bu maddi dünyada bir sıra qaydalara riayət etmək, özümü xoşbəxt kimi göstərmirsə, həqiqətən o da xoşbəxt olmur. Hər öz bildiyini eləyir. Biz bundan çox da yaxşı xəbərimiz var. Budursa da, hətta bu da olsa bir gün öləcəksən, hər şey tam olub gedəcək. Amma Allah Taala bu ki, əbədi bir həyat var. Əsl xoşbəxtlik ora sağlam formada gəlib çatmaqdır. Onun üçün də sağlam bir baxışa sahib olmaq lazımdır. Bir dediyimiz kimi bildiklərimizə əməl etmək, ikinci bilmədiklərimizi öyrənmək, üçüncü qarşı tərəflər bir-birlərinə o şəxsin tərəfindən, yəni xanım kişiyə, kişinin tərəfindən baxsın. Məsəl üçün biri budur. Çox deyə bilərəm, vaxt yoxdur. Məsəl üçün kişilər hər hansı bir sıxıntı yaşayanda xoşları gəlmir. Nə oldu? Nə oldu belə deyəsən buna? Xoşları gəlmir, getsin orada açsınlar, bu mövzunu danışsınlar. Hansısa kişini görmürsünüz ki, getsin problem olsun, kafedə zətdə, ay cəmaət, mənim problem var. Qadınlar da belə danışar, aramlıq tapılır. Kişilər xoşlanmır. Kişi tək qalmaq, biraz düşünmək, özü-özünə bunu məsələn həll etməyə çalışmaq istəyən bir varlıqdır. Həmin anda qadının ona göstərəcəyi iş nəvazişdir. Eyni ananın oğluna göstərdiyi kimi. Aydındır? O xidmətində durmaq. Çay istəyirsən, məzun. Su istəyirsən, belə uşaqlar sakit durun. O kişi bundan xoşbəxtlik duyur, aramlıq tapır və özünə qayıdış tapır. Budur. Aydındır? Budur. Və o xoşbəxtlik də bundan yaranır. Biz bunları bilməyik. Və əksinə olaraq da kişilər də qadınları, məsələn, bir sıra ay ərzində bəzi günlər var ki, qadınlar həmin o günləri stresli, narahat keçirdirlər. Kişi bunu bilməlidir, kişilərə bu aşılanmalıdır və onu çalışıb başa düşməlidir kişilər də. Bax, bunları biz öyrətməliyik. Bu zaman ailələr xoşbəxt ola bilər və əsl hədəf də unudulmamalıdır ki, biz əbədi dünyaya gedib qovuşacağıq. Buradakı xoşbəxtliyimizi ora daşımağı bacarmalıyıq. Sonunda gedib ora satmağı bacarmalıyıq. Tez boşanmağa zada qaçmalı deyilik ki. Baxın, bir günləri bir kişi xanımı dünyadan gedir və buna deyirlər ki, sən evlən, ailə həyatı qur. Deyir ki, əgər o biri xanıma ki, dünyadan gedib ona bənzər birini tapsam, evlənəcəm. 10 il keçir üstündən bu evlənmir, deyirlər, nə oldu, tapmadın? Bəs necə bir xanım idi ki, sən ona bənzər məyər tapmadın mı? Kişi deyir ki, bir gün möhkəm hirslənmişdim, xanımı evdən qovdum və bir həftə sonra getdim, anası yerdən onu götürdüm, evə gətirdim. Qapını açanda tez məni qucaqladı, öpdü və qulağıma yavaşca deyir ki, söz-söhbətimizi burada deməmişəm. Ha, sən də burada demə. Demişdim ki, yoldaşım səyahətə gedib və o səyahətdə olduğu müddətdə mən də burada tək qalmayım deyə bura gəldim. Bax, mənim deyir, abrımı qoruyan, hətta öz ata-anasının yanında abrımı qoruyan bir qadın axtarıram mən deyir. Belə bir qadın varsa mən evlənim. Yəni, gör, necə bir yanaşma sərgiliyib onun xanımı ki, onun arzusundadır. Ya, xanımlar kişilərinə qarşı elə olsun ki, kişisi onu arzulasın. Harada olsa onun yanına qasıb, aramlıq onun yanına tapsın. Yoxsa bir balaca problem olan kimi kişinin üzünə qaydım, dava söylədim, sən mənə, sən də belə eləmirsən. Birin deyir, sən də beşin deyirsən üzünə. Bu ailəni məhv eləyir, ailədə xoşbəxtlik ola bilməz. Bir stəkan çay gətirmirsən, kişinin yadından çıxdı, soydu. Çay gətirdim, onu da içmədin, zəhmətlə israf elədin, başlayır ilahi təqvadan dərs məsələsi, dindarlıq gəl çıxır ortalığa və yaxud da ki, pulu israf eləməkdən. Sən çayı israf elə, yeri deyil ki. Əllamə Təbatabai rəhmətullah əleyh buyurur ki, mən xanımı öləndən sonra başlayır çox ağlamağa. Deyirlər ki, sən bu boyda əllaməsən, bu boyda filosofsan, sən bilirsən ki, cənnət var, o dünya var, qovuşmaq var, bu Allahın təqdiridir.
Əllamə Təbatəbai buyurur ki, bunları yaxamızda yaxşı bilirəm. Ona görə ağlamıram. O qədər mehriban idi ki, onu axtarıram, mehribançılığını axtarıram. Mənə çay süzürdü. Mən təhqiqlə, araşdırma ilə məşğul idim. Çay soyuyur, o sakitcə gəlib elə dəyişib yerə qoyurum ki, mən heç vaxt çayımı soyuq görmədim. Hər zaman əl vurdum, istidir. Amma sən demə bir neçə dəfə dəyişibmiş. Bu cür belə xanım idi. Necə ondan ötürü ağlamayım mən? Amma bəzi qadınlar da deyir ki, bir dəfə getdim, içmədin, indi yenə istəyir filan. Bir dənə sözdən ötürü dava salır. Və yaxud da ki, həyat yoldaşının hər hansı bir problemi varsa, onu o qədər qabardır, elə böyük bir problem kimi göstərir və gedir onun abrını orada burada aparır. Baxın əzizlər, baxın əziz xanımlar, kişilərin abrını aparmayın. O sənin həyat yoldaşın. Eyni qadınlar da belə ilə kişilərinə qarşı çıxardırlar və həyatlarını məhv edirlər, tək saxlayırlar. Tək olandan sonra da hər oyunu istəsən bu qadın başına gətirə bilərsən. Mən konsultasiyalarım zamanı o qədər qadınlar mənə peşman olduqlarını dedi, kaş o davadalaş yenə olaydı. Əlbəttə, bu yaxşıdır ki, olmasın. İndi deyir, havası dava düşdü. Məsələn, anası mənə söz deyirdi, onu dözmədim, ayrıldım. Kaş dözəydim, indi özümü yiyəsiz, tənha. Qadına öz ayaqları üstündə durmağı öyrədək. Qadına öz ayaqları üstündə imanı baxımından durmağa öyrətmək lazımdır. İlahi bağlılığı öyrətmək lazımdır. Həzrəti Zeynəb xanım kimi, ki, onun qardaşı meydanda şəhid olur. İmam Zeynəlabdin əleyhissalam buyurur ki, mən gördüm ki, bibim o halda neyinir? Gecə namazını belə tərk eləmir. Yəni özündə qalıb. Və Cezid buna deyir ki, biz öldürdük sənin qardaşı. O deyir ki, mən gözəllikdən başqa bir şey görmədim. Və sonra əllərini qaldırır asmana deyir, ilahi, bu kiçik qurbanı bizdən qəbul elə. Allahı böyük görürsən, Allahı qızıva tanıt ki, Allahı xanıma tanıt ki, balava tanıt ki, sabah o qadın o cür ruhu, bir böyük bir ruhu olsun ki, ayaqda qalmaq o cür öyrənsin. Nəinki, məsələn, görsən, mod olub, məktəb oxu, sabah boşandın, evlənməmiş, bunun nişanı olmamış, boşanmaqdan dən vurur analar. Sabah boşandın, neyi niyəcək? Nə indidən qoyur beyninə, nə bədvə. Mənim qızımın ağdan qaraya əlim vurmayıb, nə soyuqdan istəyir, onu bacarmayan sabah necə analıq eləyə bilər, necə qadınlıq eləyə bilər. Həmçində əks olaraq kişilər, və yaxud da ki, böyüdülən kişilər, sən evində söz sənin olmalıdır, yumruğu vur stola, qalanı qələt edir. Bunlarla insan bir yerə gelib bir vara bilməz, xoşbəxtlik insan əldə eləyə bilməz ki, deyək ki, mən sonra neyəcəm, xoşbəxt olacam. Sən problemlərini tapmaq istəyirsənsə, araşdırmalısan ki, mənim ailəmdə hansı problem var. Sən xoşbəxt olmaq istəyirsən doğrudan, ay xanım, ay kişi. Hər birinizə sual verirəm, özümə də sual verirəm. Baxın, indi məsələn, tutaq ki, biz ya kişi ya da xanım fərq eləməz. Xəstələnib ailədə. Ya xanım özü üçün götürsün bunu, kişilər də özü üçün. Sənin həyat yoldaşın xəstələnib. Allah eləməsin, xərçəng olub. Böyük bir xəstəliyə tutulub. Sən nə edəcəksən? Gəlib burada deyirsən, xəbəriz var. Kül olsun mənim əlim başına, ya kül olsun mənim xanımın başına. Xərçəng tutub. Belə deyirsiniz? Belə mi deyirik? Ağlayırıq. Dərd götürür bizi, dualar edir, ya Allah düzəlsin, şəfa tapsın. O həkim, bu həkim, o qapı, bu qapı araşdırır, ta ki bu sağalsın. Həll olsun bu problem. Adı bir qrip tutanda tez ona çay, limonu çay hazırlamışam, sənə bir qəşəng su pişirmişəm, sağlat. Bu cür yanaşırıq. Əgər əxlaqi problemlər də varsa, gərək eyni bu cür yanaşmalıyıq. Ki, onun əxlaqi problemi aradan getsin, kömək eləyək ona. Nəinki gedək tez anamın evində deyim, yoldaşım, bir ayda işləmir ki, evə pul gətir. Olmaz belə şeylə. Abır aparmayın. Abır apardığınız o sütun sənindir. Necə Quranda deyir, söykənin ona. O sütun, o qəhrəman səninkidir. Əgər sən onun abırını aparsın, baxın necə olacaq? Sən onun abırını aparandan sonra artıq söykənli sütun ləkələnmirsən axı. Ləkəli sütuna xərəfər qayıdıb sən söykənəcəksən də. Deyəcəklər, vay vay, ləkəli sütuna. Barmaqla göstərəcəklər. Bir dənə ailə var idi bir məntəqədə. İndi mən nə məntəqəni deyirəm, nə ad deyirəm, sadəcə mövzunu deyirəm. Fəxrlə bir dəfə gördüm, danışılır ki, bu xanım bilirsiniz, nağarıb. Dedim, nağarıb. Hətta deyəsən, səhv etmirəmsə, özü də mənə dedi. Yox, özü yox. Elə bir qızın anası mənə danışdı, bəli. Qızın anası deyir ki, bilirsən nə olub, bala, dedim, nə olub ayına. Bəs mənim qızım, çox üzr istəyirəm izləyicilərdən, gedib, güdüb, öz həyat yoldaşını pis iş üstündə tutubdu. Bir fəxrlə də danışır. Nə oldu? Nə olacaq? Dədəsi nə oldu qoyduq? Boşanmayıblar. Onlar bir yerdə yaşayırlar. Amma bütün məntəqədə rüsvaydılar. Hamılardan danışır. İlahi, baxdım ki, bu ana nə danışır? Necə böyük bir rüsvayçılığı fəxrlə danışır. Evində onun 2-3 dənə uşağı var, sabah deyəcəklər. Qız böyüyür, başa düşür ki, mənim anam atamı güdüb və bu iş üstünə tutub. Necə bir şəxsiyyət alçaqlığı hiss eləyəcək bu qız, bu oğlan. Sonra oğlan
düzəməli oğul olacaqmı? O qız düzəməli bir qız olacaqmı? Sonra adam ol, insanlar içində adam balası kimi hər rəftar et, şəxsiyyətinə diqqət et deyə biləcəyikmi o vaxtlarımıza? Ay xanımlar, şəxsiyyətlərini alçatdığınız kişilər sizindir, başqasının deyil ki. Və yaxud da həmçinin baxın, xanımlar bu baxımından da özlərinə diqqət et, öz səviyyələrini kiçiltməsinlər, hətta öz kişilərinin yanında yersiz yerə. Demirəm, qürurlu gəzsinlər. Yox, qürur ayrı, şəxsiyyət kiçiltmə ayrı. Baxın necə. Əgər sənin həyat yoldaşın pis bir iş görürsə, hətta sən düşün ki, xəyanət edir sənə. Bunu onun üzünə vurmaq, qabartmaq, müzakirə obyektinə çevirmək lazım deyil. Bir günləri bir oğlan mənə dedi, böyük, 30 yaşı var idi. Deyir ki, Sürüz müəllim, mən ailə söhbətlərinə danışırdım. Deyir ki, Sürüz müəllim, siz çox doğru buyurursunuz bunları. Deyir, mən bir dəfə bildim ki, nəsə atam gəzəyən imiş də, üzr istəyirəm, harasa gedirmiş falan. Bir gün qonşu qadınlar yığılıb gəliblər. Ay qız falan kəs xəbərim var, ərin hara gedir. Bu xanım da şəstinlə, belə şücaətlə deyib ki, sizə nə var, ərim əlimdə hara gedib, sizi nə maraqlandırır? Sizə nəsə lazımdır. Az nə deyirsən, az belə başlayırlar. Xanım o söhbəti orada bağlayıb, özünü uca tutub, mövzunu bəhs eləməyib. O qadınların özünü alçatmayıb ki, hamı desin ki, özünü fərəhlə tutub, belə bir şey yoxdur. Siz özündən çıxarsınız, pis ağız qadınlar bunların ağzını vurub rədd edib göndərib. Deyir, indiyənə qədər o deyir, bir ucalıq verirdi bizə, indiyənə qədər də ailəmiz sağ və salamat yerindədir. Mən demirəm bu məsələ həll olmasın. Həll olsun başqa cür. Abır aparmaq, pərdələri yırtmaqla heç yerə çata bilməzsən. Bax, sənin uşağın oğurluq edib. Sən də deyirsən, səhər onu güdəcəm, oğurluğu üstünə tutub, ağzının üstünə bir dənə vuracam. Nə olacaq? Oğurluğu tamam olacaq. O sənə nifrət eləyəcək. Sabahları istedadını daha da çoxaldıb sənin görməyəcəyin formada oğurluq eləyəcək. Amma bir cür rəftar eləsən ki, o hiss eləsə ki, sən bilmirsən, xəcalət çəkəcək. Sabah gedəsən, məsələn, başını qızaqlasan, öpsən, olmuşsa belə bir pasiyent mənə müraciət etmişdi. Oğlum evdən pul oğuruyub. Mən nənəsi gedir, babası gedir. Mən dedim ki, ehtiyacı oldu, yeniyetmədir. Siz yaxınlaşın, onu öpün, quzaqlayın və cibinə pul qoyun. Bu da onu düzəldə bilər ki, oğlum ehtiyacın olsa mənə müraciət elə. Bu cür biz uşağı tərbiyə etməliyik. Nəinki onun şəxsiyyətinə təcavüz etməliyik ki, mən onu düzəldəcəm. Sən onu düzəldəcəksən. Sən həyat yoldaşımın xəyanət edib, mən onu güdmüşəm, tapmışam, utanmaz hər yerdə. Ay anam, başa düş, o sənin həyat yoldaşındır. Yenə də deyirəm, o sənin söykəndiyin sütundur. Sütunu, evinin sütununu ləkələmə. Axı qalacaq o ləkələ, hamı görəcək. Xəbərim var, ay qız, bunun atası, anası tutub falan, əstəğfurullah. Onun şəklini tutub. Mən onu göstərə, onu belə İndi sonra da Allah görsün, boşan nə olacaq? Ayrı birisi ilə daha mı xoşbəxt olacaq? Təbii yenə deyirəm, istisna hallarda bu mümkündür. Biz ümumi hallardan danışırıq. Lazım deyil belə bir abırçılığa. Mən inamsızlıq. Baxın, etimad etməmə, inanmama. Bəzi yersən qadınlar var. Kişilərə inanmıram. Bunu olmaz öz həyat yoldaşının yanında demək. Kişi deyər ki, mənim xanımım mənə inanmırsa, lazım deyil onun inamını qoruyum. Bəzən görürsünüz, bəzən yox, çox hallarda belədir. Biz tanınmış, şəxsiyyətli adamların yanında orada burada elədiyimiz zarafatları eləmir. Niyə? Deyir, ayıbdır bundan. Hər rəftar yanında düz oturuq, uşaqlar məktəbdə müəllim huzurunda niyə belə otururlar? Ədəbli, müəllimdir. Olmaz ədəbdən kənar hərəkət etmək. Bura təhsil yeridir. Amma uşaq onun məktəb həyatında, təhsil həyatında bir problem olsa, onu bandit kimi tanısalar orada, özünü bandit kimi aparmağa davam edir. Baxın, belə bir hadisə baş verir, bir günləri gəlirlər məktəb direktoruna deyirlər, müdürünə deyirlər ki, bəs bir filan kəs özünü nadinc aparır, heç bir üsulla bunu düzəldə bilmirik. Deyir, onu göndərin otağıma gəlsin. Gəlir, deyir, balam, sən niyə özü belə aparırsan, özü şuluq aparırsan? Axı, sənə pis deyərlər, haqqında yazarlar, qoyarlar burada, papkada ki, belə banditdir bu filan, bəhməşən. Deyir ki, cənab müdir olar, deyir, artıq mənim haqqımda belə yazılıb. Deyir, necə yəni? Deyir, mən məktəbə təzə gəldim, həyətdə başladıq oynamağa, birdən möhkəm topa zərbə vurdum, getdi məktəbin sinif otağının şüşəsini sındırdı və mənə o demədilər ki, o topa zərbə vurmuş. Dedilər, qəsdən şüşəni sındırıb, bandit olaraq yazdılar və o papkada mənim adım bandit olaraq keçir. Xuliqan olaraq üzr istəyirəm keçir. Və mən buna görə də nəyimi qoruyum ondan sonra? Həmin müdür dərhal qalxır ayağa, oradan papkanı tapır onun adını, uşağın gözü qabağında həmin onun yazıldığı, onun haqqında yazılan kağızı tutur, uşaq da gözləri bələlib baxır, cırır, deyir, oğul bala, bundan sonra həyatın pakdır, get bundan sonra pak həyatı yaşa, yəni artıq sənin adında belə bir şey yoxdur. Yəni ondan sonra uşaq düzəlir, hamı da təəccüb edir. Çünki artıq o bilir ki, qorunmalı bir abırım var mənim.
Qadınlar öz həyat yoldaşlarına, həmçinin kişilər də belədir. Ha, mən elə qadınlar deyəm, çünki cəmiyyətdə daha çox problemlər təsvir olsun. Qadınlar tərəfindən kişilər də görsənməkdədir, ola bilər. Kişilər də bir sıra diqqətsizliklər edir. Kişilər tərəfindən də belədir. Qadınının abırını aparsan, məsələn bəzi kişilər, mənim xanım üzr istəyirəm ya belə cürətlə, arvad heç nə bacarmır, əlindən bir şey gəlmir. Ay filan ki, sən yeməklərin dadlı olur. Nəyə lazımdır? O çalışarmı sənə ləzzətli yemək düzəltsin? Çalışarmı ki, sabah sənin üçün ən ləziz yeməyinizi hazırlamaq üçün əziyyət çəksin? Əşi, bizdə uşaq saxlama bilmirlər ki. O çalışarmı ki, sabah sənin uşağı səliqəli saxla. Amma sən desən ki, məsələn, sağ olsun, mənim xanım uşaqlarını həmişə təmiz saxlayır. O qadın hər zaman uşaqlarını təmiz saxlayacaq ki, o şəxsiyyətini sənin yanında itirməməyə çalışacaq. Çünki insanlar təbiətən belədirlər. İstəyirlər özlərini hiss etsinlər. İnsanlar mənfəətpərəst yaradılıblar. Niyə görə mənfəətpərəstdir? Mənfəətlərini qorumaqdan ötürü. O da niyə görə? O da təbii olaraq Allah tərəfindən yaradılıb ki, insan dəyərli bir varlıqdır. Öz dəyərli mənfəətini qorumaqdan ötürü mənfəətdən bu dəyərini qorusun və daha şamil dəyərlərə çatsın. Ona görə özünü qorumaq istəyir və bu xüsusiyyəti ona kömək eləyir ki, əlbəttə o insan təəssüflər olsun, onu dünyəvi hala çevirsə, yalnız öz mənfəətini oğurluq belə etsə, öz mənfəətini düşünəcək. Bu pis bir şeydir. Amma yaxşı tərəfdən əgər bunu formalaşdırsa, o öz mənfəətini düşünməyə çalışsa, yaxşılıqlarını qoruyacaq. Sən öz xanımına desən ki, onun haqqında desən ki, uşağı həmişə təmiz və yaxud da ki, sağ ol, məsələn, xanım, ad demirəm də, xanım, misal üçün kimsə, xanım, çox sağ ol, sən necə də uşaqlara təmiz bax, bu baxımdan arxayınam da sənə. Mən ki, çöldə baxıram, analar uşaqlarını düzəməli geyindirmirlər, çişli yola salırlar. Qadın gülümsəyəcək, sevinəcək, daxilən sevinəcək, kənarda da bu sevinci yaşayacaq və uşağını hər zaman təmiz saxlayacaq. Və yaxud da ki, xoşbəxtəm də, yemək baxımından mənə dərs götürmüşdü ki, anamın yeməklərindən sonra görəsən kimisə yeməyi yeyə biləcəm. Allah mənə lütf elədi, sən yeməklərimi yeyə bilirəm. O qadın daim sənin üçün əziyyət çəkəcək, böyük əziyyətlərə qatlaşıb ən yaxşı yeməkləri hazırlamağa çalışacaq. Bilmirsə də öyrənməyə çalışacaq. Və yaxud da ki, yenə də dediyim kimi, qadının kişidə bir sıra problemləri var. Sən xəstə olan həyat yoldaşının sağalmağına çalışdığı kimi problemlərinin olan bir həyat yoldaşının sağalmağına çalışmalısan. Nəinki bunu darmadağın etməyə çalışmalısan ki, qoy nə olsun, məhv olsun. Bir günləri bir ustad öz tələbəsinə, şəkil çəkən tələbəsinə deyir ki, artıq sən özün də ustadsan, artıq get müstəqil fəaliyyət göstər. Amma bir dənə də bir şey imtahan elə. Bir şəkil çək, apar şəhər mərkəzində qoy və denən ki, burada şəkilimin arasında yanlış bir şey görürsünüzsə, onun üstünə qırmızı xətt vurun. Bu şəkil çəkir, deyir, oldu ustad. Şəkil çəkir, aparır şəhərin mərkəzinə qoyur. Ustad dediyi kimi yazır, evə gəlir, axşam gəlib götürəndə görür ki, ay Allah, bütün bunun çəkdiyi əsər doludur qırmızılarla. Deyir, gəlir, deyir ki, ustad, bəs sən deyirdin, sən artıq ustadsan. Bu nədir? Deyir, yaxşı, həmin şəkli bir də çəkə bilərsən. Deyir, çək. Çəkəndən sonra ustad altına yazır ki, hər kəs bu şəklimdə səhv görürsə, o səhvimi düzəltsin, qoyur, qayıdır. Axşam gəlib baxır ki, bir dənə də qırmızı yoxdur. Baxın, insanlar irad etməyə, irad tutmağa cürətlidirlər, amma səhvi düzəldəcək qədər iradəli və cürətli deyirlər, qabiliyyətli deyirlər. Ona görə irad bildirməyə nə var ki? Sən o qarşı tərəfin problemini həll eləməyə çalış. Və yaxud da ki, sən ki, o şey irad edirsən özündə necə həll etmisənmi? Bax, bu aspektdən baxaq mövzuya, bu yanaşmadan yanaşaq. Necə bir ustad bir necə baxış verdi, yəni həyatı belə yaşada. Ona əlbəttə öyrədir də ustad ki, yəni sabah gündə bir şəkil çəkəndə bu cür demə də belə. Sonra gəlib gündə şəkil və o qədər cürətli adamlar var ki, ağız əyəcəklər, muz qoyacaqlar. Azərbaycanda bir yazar var, yazıq kitab yazmağa başladı. Başda gördülər, bir müddət dedilər, kimdir onu oxuyan Azərbaycanda. Adamın Rövşən Abdullovla söhbət edən. Adamın kitablarını oxumağa başladılar. Söhbət gəldi ki, özü yazmayıb, köçürdü. Adam məşhur oldu. Dedilər, nə bilim, hər bir söz dedi. Amma görürsən, adam hədəfi var, hədəfinə doğru gedir, mən müvəffəqdir. Allah müvəffəq eləsin, Allah Taala hifz eləsin bütün yerin göyün bəlasından, pis insanların, necə deyirlər, pis niyyətlərindən və Allah Taala özlərini də sağ, salim, axıracan, sağlam fikirli, sağlam, qələmli saxlasın inşallah. Çünki müvəffəq olun. Siz də ailənizi qorumaq, xoşbəxt bir ailə yaşamaq istəyirsinizsə, bu dediklərimə riayət eləməlisiz. Həmçinin özüm, ilk növbədə də özüm. Əməl eləməliyik, biz bunlara əməl eləməliyik. Və sonda, bəs yaxşı, ola bilər ki, bir sıra qəmli xanımlar, qəmli ağalar, yəni kişilər deyirlər ki, bizdə düzəlmir. Atam balası, səmimi olaraq deyim, düzəlmir, öz-özünə deyir, mən izləyir, deyir, xanım düzəlmir, kişi düzəlmir, mən neyniyim, haran daşın başıma çırpın. Yox, gəlin görə Quran necə bir yol göstərir bizə. Quran bizə nə deyir? Yəni Allah, həqiqətdə Allah bizə nə deyir? Allah Taala Quran-ı Kərimdə bir çox misallar çəkir bizə. Məsələn, yaxşı atadan pis övladın dünyaya gəlməsi. Nuh əleyhissalamın övladı Kənanın pis olması. Allah Taala deyir ki, o pis oldu da o da səndən deyil.
Uşaq çıxıb gedir, ata narahat olur, gedirsə narahat olma. Digər misallar da budur ki, Nuh əleyhissalamın, Lut əleyhissalamın xanımları. Biz həmişə kişilər ideal xanım, xanımlar da ideal kişi axtarır. Artıq dünya sanki buna tərəf sürətli getməkdədir. Və əgər görsə ki, bir dənə problem var, bir dənə belə deyək, bir Prisina var mənim xanımımda və ya bir dənə Prisina kişidə var. Artıq gözaltı olundu, nəzarət. Telefon gəl bura. Nəsə sən şuluq elədin. Boş bir telefon yox. Ay sən xanım özü niyə kiçildiysən o qədər? Şəxsiyyətini məhv edirsən. Bir-birinə problemlər axtarırlar, məhv eləyirlər. Və deyir bu mənə layiq deyil, ayrılır, mən ayrı yaşayım. Amma Quran bizə deyir ki, Nuh əleyhissalam, Lut əleyhissalam peyğəmbəridir, xanımı pis idi. O demədi ki, mənim həyatım bədbəxt oldum mən. Bəli, xanım gözəl olsa, kişi gözəl olsa daha gözəl böyük bir xoşbəxtlik olar. Təbiidir. Amma əsl hədəf xoşbəxt, ilahi hədəf olduğuna görə insan bir dənə xanım pis olduğuna görə deyilməz ki, mən bədbəxt oldum. Əsl xoşbəxt Allahla olmaqdır. Nuh əleyhissalam üçün daim Allahla idi. Onun xanımı pis olsa da öz xoşbəxtliyini qorudu. Lut əleyhissalamın xanımı pis olsa da öz xoşbəxtliyini qorudu. Və əksinə olaraq bir xanım əri pisdir deyənə, ay dünya başıma dağıldı, mən bədbaxtam, mən zəliləm kimi ifadələr işlətməməlidir. Əsl xoşbəxtlik ilahi xoşbəxtlikdir, ilahi hədəfdir. Quran necə ki buyurur, Asiya Fironun evində idi. Həmin zamanda dünyanın ən varlı insanlarından böyük bir ölkəyə sahib bir şəxsin xanımıdır. Amma onun həyat yoldaşı Firon xanımı Asiyanı döyə-döyə öldürtdürür. Siz təsəvvür edin. Baxın. Amma nə olur? Quran-ı Kərimdə Asiya xanımın sözü ayə olaraq gəlir ki, Allahdan deyir ki, ilahi cənnətdə mənə öz evlərində ev ver, orada qərar ver. Xoşbəxtlik, yəni əbədi olaraq yaşayacaq Quranda sözü ayə olaraq keçir və cənnət xanımlarından adlanan xoşbəxt olur. Baxın, əziz kişilər və xanımlar, dostlar, qardaşlar, bacılar, atalar, analar, xoşbəxtlik ilahi xoşbəxtlidir. Əgər bizim xanımımızda çarə yoxdur, düzəlmirsə də dözməyi öyrənməliyik. Cənnət kimi bir ev kitabı var. Siraz nəşrlərinin çapıdır. O kitabı alın, oxuyun. Çox gözəl kitabdır. Deyir ki, kişi, qadın bir-birinə danışmalıdır. Danışmırlarsa, çox danışa bilmirlərsə, biraz danışsınlar. Biraz danışa bilmirsə, lap az danışsınlar. Gəlir ta mərhələ ki, öz-özü ilə danışsın. Nə bilim, dostları ilə danışsın. Görsə kişidə də əl üzülüb, xanım özü ilə danışsın, ta özünü sağlam saxlasın. Sonra olmur. Allahla danışığını qoruyub saxlasın. Allahla danışsın. İlahi, mənim bu dərdim, bu məsələm, bunu özünü təxliyə etsin, boşluğun. O problemli, içinə dolmuş, qəlbinə dolmuş qaralığı o cür boşatsın. Həmçində kişilər, əgər görürsə, xanım da dözülməzdir də, yəni bu cür həyat seçib, övladlarına görə o uşaqlar böyüsün deyənə, əlbəttə üzr istəyirəm, hədsiz pozğunçuluqlar və yaxud bir sıra şeylər var ki, onlar təbii ailə ayrılmalıdır, o xanım tövbə etmirsə və kişi alçaq bir yol tutubsa, üzr istəyirəm, çox üzr istəyirəm, bunlar təbiidir, burada ailə ayrılacaq. Amma bir hədd də var ki, orada dözmək olar. Baxın, bir dəfə mən bir ailə tanıyırdım, bunun xanımının yanında kişisini seylədilər. Sən ərin belədir, güldülər, sən ərin belədir. Bu qadın da çox eşitdi onları, o qadınlardan uzaqlaşıydı. Baxın, xanımlar, uzaqlaşmırıq sizin həyat yoldaşınızı təhqir eləyən alçaldan kişilərdən. Buna xanımına o qədər belə dedilər, artıq hopdu canına, artıq düşüncələrində formalaşdı, mənim kişim belədir. Və öz həyat yoldaşına qarşı düşüncələri dəyişdi və sonunda boşandı. Halbuki onun əri halal harama diqqət eləyən, qeyrətli, vicdanlı bir adam idi. Düzdür, bir sıra problemləri var idi. Mən onunla danışmışdım və mən şəxsən tanıydım, bir sıra problemləri var. Təbii bu insanlıq halıdır. Hamı %100 deyil. Halbuki sən halal çörək yeyən, halal yaşamağa çalışan, şərəfli, qeyrətli bir ərvi atdın getdi. Və sonra nəyə səbəb oldu? Övladları da vardı. O xanım öz övladlarında artıq analıq hissiyatı da sanki məhv oldu bundan. Baxsan, insan öz fitrətinə qarşı, o xüsusiyyətlərinə qarşı çıxdıqda həyat da ona qarşı çıxır. Artıq analıq hissiyatları sanki əlindən alındı. Bu, övladlarını atdı, ayrı bir kişiyə getdi. Nəinki öz övladlarını da, hətta balaca uşağını, körpə uşağını atdı, çıxdı getdi. Ən az özü ilə aparardı. Deyərdi ki, mən bu şərtlə sənə ailə quram, onu da qoydu qırağa. Ona görə gəlin diqqətli olaq kişilər qadınlara tərəf baxanda, qadınlar kişilərə də var. Bir sıra diqqətlər lazımdır ki, biz bunları eləyək ki, sonunda nə olaq, bədbaxt olmayaq. Həyat qısadır. Nuh əleyhissalamdan soruşdular ki, Həzrəti Nuh deyirlər, mən belə eşitmişəm, hədisini görməmişəm, amma eşitmişəm də. Dedilər ki, Cənab Əzrail əleyhissalam gəldi Həzrəti Nuhun canını almağa,
deyirlər 2000 il həyat yaşamışdı Nuh əleyhissalam. Quran deyir 950 il təbliğ eləyib. Hələ təbliği 950 ildir gör nə qədər yaşayıb. Yəni 2000 il ilə yaşayıb. Deyir Əzrail əleyhissalam istədi bunu canını alsın, dedi ya Nuh, canını almaq istəyirəm. Son söz dedi icazə ver, mən o kölgəyə keçim. Dedi da sən Nuhsan da, heç kəsə icazə yoxdur, sən keç. Keçdi, oturdu, dedi ya Nuh, onda bir sənə sual. Dedi buyur mənim qardaşım, Cənab-ı Əzrail. Dedi ki ya Nuh, ömrün nə qədər keçdi? Buyur. 2000 il yaşayıb da yerisində. Deyir, sanki o gündən bu kölgəyə keçənə qədər. Ona görə lazım deyil. Biz səbirli olmalıyıq. Yenə də deyirəm, bir daha deyirəm, istisnai hallar başqadır. Biri pozğundur, biri şərəfsizdir, ümumiyyətlə İraq. Bunlar bir halda, bir haldan sonra adam dözülməzdir. Amma bir halda ki, bir sıra çatışmamazlıqlar və mənə həyat olur. Ola bilər ki, bir insan bəzən görsən, biri ilə evlənir, bir gözü yoxdur. Nə olar? Biri evlənir, sonra gedir müharibəyə, qışları olmur. Neynəsə atsın onu, yaşamasın onunla, desin, naqisdir. Ola doğru deyil. O doğru deyil. Biz bir yerdə yaşamağı, xoşbəxtliyə çatmağı bir yerdə tapmalıyıq. Müəyyən qədər də problemlər varsa, onu həll eləməyə çalışmalıyıq. Ya öyrənməklə, ya öyrətməklə, ya qeyri-müstəqim yollarla. Məsələn, birini qeyri-müstəqim deyəndə, yəni alternativ yolda, məsələn, budur. Məsələn, uşaqda bir problem olanda, ona indi terapiyada, nağıl terapiyası deyilən bir terapiya var. Məsələn, uşaq oğurluq edir. Sən nağıl olursan uşağa, məsələn, nağılda bir kəs oğurluq eləyirdi və gələcəkdə cəmiyyətdə pis, yaxşı olmayan insan kimi tanınırdı falan. Amma nağılda keçir. Uşaq da kənardan qulaq asır da səhərdən oğurluğu qoyur tərk edir ki, mənim şəxsiyyətim xarab olmasın deyə. Buna deyilən nağıl terapiyası. Ən çox uşaqları bu cür müalicə edirlər. Ona görə nağıllar çox önəmlidir uşaqlar oxumaq üçün. Eynən ailələrin terapiyalarda buna oxşar bir şeylərlə həll ola bilər. Qadın öz çatışmamazlıqlarını düzəltsin, kişi öz çatışmamazlıqlarını və yaxud da qarşı tərəfin varsa da bunu hər hansı bir üsulla aparmadan, şəxsiyyət tapdalamadan, onu qarşı tərəfə alçatmadan bu məsələni həll edir. Yoxsa sən kişinin telefonunu güdməklə, yəni sən bir telefonumu yoxlayım, yəni mən sənə etimad eləmirəm. Mənim yanımda etimadsız bir şəxs olaraq qərar tapmısan. O kişi səni niyə hifz eləsin? Səni niyə qorsan, ona etimad eləmirsən? Başqa kişi sənin telefonuna baxırmı? Bəsə görsən, ola bilər ki, kişi heç vaxt qadın telefonuna heç baxmır. O qədər deyir ki, mən sənə etimad edirəm. Heç kodunu bilmir, məsələn. Deyir, sənə etimad edirəm mən. Amma qadın kişinin telefonu güdür və yaxud da ki, həyatını güdür. Hara getmişdin, haradan gəldin, harada oturmuşsun. Bəzi şeylər heç qadına lazım deyil bilsin. Vallahi lazım deyil bilsin. Sadəcə qadına lazım olan əsli budur ki, nə vaxt gələcək? Məsələn, mən onunla hazırlamalıyam, qəhrəmanımı necə qarşılayacağam, evimin sütununu necə halda qarşılayacağam, necə xidmət edəcəm və bu qarşılamaqla o necə möhkəmlənib, necə bizi daha möhkəm qoruyacaq, bizi xoşbəxtliyə aparacaq, bütün tufanlar, sellər, küləklər gəlməsinə baxmayaraq, o möhkəm sütun var, biz ona yapışacağıq və nə bizi sel aparacaq, nə tufan, heç bir şey olmayacaq və dağılmayacaq. Ümidvaram, söhbət faydalı oldu. Əlbəttə ki, bu sözlərdən hər kəs istəsə ki, daha çox faydalansın, götürün gəlin Ruska yazın. Dediklərimdən faydalı olanları götürün yazın. Ondan daha çox istifadə edə bilərik. Faydalı olursa izləyin və ayrı əzləri də paylaşın. Onlar da bu videonu izləsinlər və sonda yenə də bir daha əgər hər hansı bir mövzu haqqında danışmağımızı istəyirsinizsə, kommentarlarda yazın. Əgər o mövzularda bilsək, bilgimiz olsa, bazarsa çalışarıq, danışarıq. Sağ olun, gələn görüşlərə dəyək.